2020-ci ildə Ermənistan üzərində zəfər qazanan Azərbaycan çox keçmədi ki, yəni bu il dünya səviyyəli mötəbər idman yarışlarına ev sahibliyi etdi. Bu, müharibədən çıxmış bir ölkənin hərbi sahə ilə yanaşı idman sahəsində də uğura imza atmasının göstəricisi oldu. Yaxın keçmişə qayıtsaq, 4 iyun, 13 iyun, 17 iyun, 21 iyun və 3 iyul tarixlərini xüsusilə xatırlatmaq yerinə düşər. Deməli belə, ölkə olaraq 4 iyun tarixində Formula 1 yarışlarına, sadalanan digər təqvimlərdə isə Avro 2020-nin 4 oyununa, US İsveçrə, Türkiyə US, İsveçrə Türkiyə və Çexiyə Danimarka maçlarına ev sahibliyi etdik. Haqlı olaraq deyə bilərik ki, bu idman oyunları Azərbaycanın beynəlxalq imici baxımından vacib rol oynadı. Çünki ən böyük idman tədbirlərindən biri olan Formula 1 yarışları pandemiya şərtlərinə uyğun olaraq təxirə salınsa da, ölkəmiz müəyyən müddətdən sonra həmin yarışların gerçəkləşməsi üçün addım atdı. Bu da öz növbəsində dövlət olaraq Azərbaycanın təşkilatçılıq imkanlarının daha yüksək olduğunu ortaya qoydu. Beləliklə, dəfələrlə bu yarışların boykot olunması, baş tutmaması üçün çalışan ermənilərin və onları dəstəkləyən qüvvələrin səyləri puça çıxdı. Nəticədə, həmin qüvvələr Formula 1 yarışının keçirilməsinə mane ola bilmədi. Azərbaycan bir dövlət olaraq dünyaya öz gücünü göstərdi. Digər vacib məsələlərdən biri də futbol üzrə Avropa çempionatı ilə bağlıdır ki, həmin idman oyunlarının 4 maçı paytaxt Bakıda baş tutdu. Təbii ki, düşmən Azərbaycanda keçirilən bu maçların da boykot olunması istiqamətində addımlar atdı. Xatırlayaq ki, Ermənistan və havadarları, məsələn, Niderland kimi ölkə hökumət səviyyəsində çıxış edərək hökumət rəsmilərini Azərbaycanda keçirilən bu maçlara getməməyə səslədi. Məqsəd isə su kimi aydın idi. Ermənistana dəstək göstərmək. Lakin tarixi ədalət yenə də öz sözünü dedi. Çexiya yığmasının Niderlandı məğlub edərək oyundan kənar buraxması ilə Ermənistan dəstəkçisi ən güclü zərbəsini aldı. Bir sözlə desək, maçı uduzan Niderland siyasi arenada da mat oldu. 3 iyul tarixində Çexiyanın Danimarka ilə oyununun Azərbaycanda keçirilməsi Ermənistana növbəti dərs oldu. Azərbaycan bu yarışında təşkilatçılığını yüksək səviyyədə təşkil edərək futbol ictimaiyyəti üçün nə qədər əlverişli ölkə olduğunu göstərdi. Hər ölkənin bu cür tədbiri keçirmək imkanları yoxdur və bunu məsuliyyətli formada keçirmək ancaq idman tədbirləri sahəsində təcrübə olmalıdır və bu təcrübənin də nəticəsində daha uğurlu gələcəyə yönəlik bir etibar qazanmadan söhbət gedir. Və Azərbaycan bu etibarı bu yarışlarda da qazandı və futbol ictimaiyyəti də Azərbaycanda bu yarışların keçirilməsi ilə bağlı öncədən səsləndirilən fikirlərin nə qədər absurd, yanlış olduğunu gördülər. Bu Azərbaycan dövlətinin gücünün bir göstərisi. Azərbaycan bu məsələdə də özünün gücünü, imkanlarını ortaya qoydu və bir bəyan etdi ki, hər hansı bir şəkildə Azərbaycanın imicini ləkələmək üçün başlanan kampaniyanın heç bir effekti olmayacaqdır. Biz öz işimizə baxırıq, biz öz gücümüzə inanırıq, biz öz təcrübəmizə inanırıq və dünyanın mütərəqqi və müsbət tendensiyalarında hər zaman Azərbaycan aparıcı rollardan birini oynayacaq, o cümlədən idman istiqamətində də bu rola bizim iddiamız davam edəcəkdir. Beləliklə, həmin idman oyunlarının keçirilməsi Azərbaycanın imicinin, təşkilatçılıq qabiliyyətinin bariz nümunəsi oldu. Və bundan sonra artıq hər hansı bir şəkildə erməniləri dəstəkləmək üçün ermənilərin özlərinin də hakimiyyətçiliyinin artıq mənasız bir şey olacağı hər kəsə bəlli oldu. Və bundan sonra bu cür səylərlə çalışmaq yerinə əslində Azərbaycanın təcrübəsini öyrənmək, Azərbaycanla birlikdə bu prosesi irəli aparmaq barədə düşünəcəklər. Bir sözlə desək, Azərbaycan həmin idman oyunlarına ev sahibliyi etməklə sübut etdi ki, istənilən beynəlxalq yarışın öhdəsindən gəlməyə qadir ölkədir.